Salam aleyküm değerli müştərilər və değerli izləyicilərim. Ekrana yaxın əyləşin. Yeni Yasamal mərkəzində 84 kvadratdan ibarət Radno 2 otaq mənzil təqdim edəcəm. Mənzilimiz təmirsizdir. 19 mərtəbəli binanın 19-cu mərtəbəsində yerləşir. Mənzil mansard mərtəbədir. Yəni bir mərtəbə 18-də bir qədər lif qalğı bir etaş pilləkənləndir. Yəni üstünün yarı hissəsi betondur. İstəsəniz beton da eləyə bilərsiniz. Sənədi mənzil sənədidir. Nəqdi və kreditlə ayda 650 manat ödəmə ilə mənzilə sahib ola bilərsiniz. Bura giriş hissəsidir. Girən kimi bizi gözəl geniş dəhliz qarşılayır. Bura sanitar qovşağıdır. Bura yataq otağıdır. Hündürü 3.20'dir. Hündürü 3.20'dir. Üstü izolyasiyalıdır. Değerli izləyicilərim, ikinci mərtəbə düzəltməkdə imkanı var. Otaqların hamısından eyvana çıxış var. Belə göstərdim sizə. Eyvanı qata bilərsiniz evə. Görürsünüz, böyürbaş hamısı tam yaşayışlıdır. Yəni tam yaşayışlı. Yəni qiymətə görə, büdcəyə görə. Bura yataq otağıdır. Yəni istəsəniz yataq otağını qata bilərsiniz. Və yuxarıda ikinci mərtəbə düzəldə bilərsiniz değerli izləyicilərim. Sizə mən görsədim, görürsünüz hündürdür, çox hündürdür orta hissəsi. 2,5-da hardasa. Bura dəhlizidir. Şkaf da yığa bilərsiniz buradan gözəl. Bura mətbəxidir. Mətbəxdən də eyvana çıxış var. Otaqların hamısından eyvana çıxış var. Eyvanı da qata bilərsiniz. Bax belə. Yəni bunu aşağı yendirib eyvanı qata bilərsiniz. Qonşularda yəni hamısı qatıqdır, yaşayışlıdır. Burada böyle də yaşayış var. Belə değerli izləyicilərim, panoraması çox gözəldir. Bravo marketdən üzbəyiz yerləşir. Yeni Yasamalın tam mərkəzi. Bazar storun tam üstündə yerləşir. İlkin ödəniş 39.000, 8 il 6 ay ayda 650 manat ödəmə ilə mənzilə sahib ola bilərsiniz və nəqd qiyməti 84.000 manat. 84 kvadrat 84.000 manat. Yəni ikinci mərtəbəndə qatsanız buranın bir 30 kvadratda orada yəni yer əldə eləmiş olarsınız. Hündürü 3.20'dir. Qazı suyu işığı daimidir. Kupçası var, binanın kupçası var. Yenə deyim, mənzilli nəqd alsanız kupçanı ala bilərsiniz. Kreditlə alsanız müqavilə ilə adınıza keçir və kredit bağlanandan sonra çıxarış əldə edə bilirsiniz. Və bura 286 nömrəli məktəbdir. Bizim market, bazar store, yəni tam mərkəzindədir. Belə sizə göstərdim, Əsəd Əhmədov səsini göstərdim, burada Şərifzadədir. Çox gözəl yerdə yerləşir, metroya bir 10 dəqiqəlik piyada məsafədədir. Bura isə göstərdiyim kimi zalıdır. Studiya mətbəx 3 otaq edə bilərsiniz. Yəni qarşısındakı eyvanı mənzilə qataraq böyüdə bilərsiniz. Belə dəyərli izləyicilər, sizi göstərdim. Yeni Yasamalı mərkəzi Bravo marketin üzbəyiz. 19'un 19'u. Lift 18'e qədər qalxır. Bir mərtəbə pilləkənlə, yəni blok da tam yaşayışlı blokdur. İlkin ödəniş 39.000, 8 il 6 ayda 650 manat ödəmə ilə mənzilə sahib ola bilərsiniz. Nəqd alsanız 84.000 manatdır. Belə deyim, kvadratı 1000 manatdan 84 kvadratdır. İkinci mərtəbə isə yəni hədiyyə olunur. Yəni ev alan şəxs 30 kvadratda ikinci mərtəbədə hədiyyə olunur. Belə dəyərli izləyicilərimiz, ətraflı məlumatlarla bağlı göstərilən nömrəyə əlaqə saxlayın və suallarla bağlı nömrəyə əlaqə saxlayın və suallarınızı verə bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.